Xəbər verdiyimiz kimi Qaraqabax futbol klubu dekabrın 21-də Ölkə kubokunun 8-də 1 final mərhələsinin Moiklə görüşünü Xankəndidə keçirəcək. Apasport AZ xəbər verir ki, görüşlə bağlı bir neçə yenilik də məlum olub. Bu görüşdə azarkeşlərin iştiraki sual altında idi. Artıq bu məsələyə də aydınlıq gətirilib. Xankəndi şəhər stadionunda azarkeşlər də öz yerini tutacaq. Bu maçı azarkeşlərinin aparılmasına da qərar verilib, amma hələlik azarkeşlərin tam sayı konkretləşməyib. Oyuna nə qədər biletin satışa çıxarılacağı və bunun necə həyata keçiriləcəyi də tam dəqiq deyil. Qaraqabax MOİK qarşılaşmasına bilet satışının yaxın vaxtlarda elan oluna biləcəyi göstərilir.